Azərbaycan, xüsusən də Bakı üçün böyük xidmətlər göstərmiş Hacı Zeynalabdin Tağıyevin heykəlinin harada ucaldılacağı artıq məlum olub. Belə ki, paytaxtın ən çox görünən hissələrindən sayılan metronun İçəri Şəhər stansiyasının qarşısında bax bu qazon hissədə Hacı Zeynalabdin Tağıyevin heykəli ucaldılacaq. Bu yer həm də ona görə seçilib ki, bu ərazidən yerli vətəndaşlarla yanaşı xarici turistlərlə daha çox keçir. İstiqlaliyyət küçəsində ucaldılacaq heykəlin hazırlanması ilə bağlı Mədəniyyət Nazirliyi, Bakı Şəhər İcra Hökuməti və Heydər Əliyev Fondu açıq heykəltaraşlıq müsabiqəsi də elan edib. Şərtlərə əsasən ərizə və eskizlərin təqdim edilməsi üçün son tarix 30 iyun müəyyənləşdirilib. Azərbaycanın fəxri olubdur da. Özdəki onun tikdirdikləri, onlar hamısı göz qabağındadır. Sonra çox adamları oxutdurub. Xeyriyyəçi adam olubdur. Köhnə Bakının qala divarlarının yanında, yaxınlığında olmağı elə böyük bir şeydir. Elə hamımız istəyərdik ki, belə olsun. Tarixçi Firdovsi Əhmədova deyir ki, milyonçu, mesenat Hacı Zeynalabdin Tağıyevin fəaliyyəti milli dövlət quruculuğuna zəmin yaradan sahələri əhatə edib. Azərbaycan elminin, sənayesinin inkişafına dəstək verib. O, sahibkarlar içərisində ictimai-siyasi fəaliyyətinə görə də fərqlənib. Bu mənada Hacı Zeynalabdin Tağıyevin abidəsinin qoyulması təqdirə layiqdir. Bakı və Azərbaycan ərazisi ilə məhdudlaşmayan şərq ölkələri, Rusiya məkanı, Avropa ərazilərində xeyriyyəçiliyi ilə tanınmış bir insandır. Və onun xeyriyyəçiliyi maarifçi məzmun daşıyan bir xeyriyyəçilikdir. Elə etmək lazımdır ki, bu qoyulan heykəl birincisi Hacı Zeynalabdin Tağıyev şəxsiyyətinin mahiyyətini əks etdirsin, sadəcə zahiri görünüşdən söhbət getmir, eyni zamanda onun o daxili aləmini, onun amallarının və əməllərini özündə təsbit edə bilən bir möhtəşəm abidə olsun. Tarixçi eyni zamanda milyonçunun tikdirdiyi binalara diqqətin artırılmasını da vacib sayır. Hacı Zeynalabdin Tağıyevin heykəlinin ucaldılması ilə yanaşı, onun qədər əhəmiyyətli olan bir başqa məsələlər var ki, onu da bu prosesdə gerçəkləşdirmək lazımdır. Bunlar nədir? Tağıyevin tikdirdiyi binalar və hazırda fəaliyyət göstərən binalar daima deməli, təmir edilməli, nəzarət altında saxlanmalı, qayğı ilə qorunmalıdır. Tağıyevin tikdirdiyi məktəb var, Mərdəkanda sanatoriya var. Onlar çox böyük təmirə ehtiyacı olan bir vəziyyətdədirlər. Xatırladaq ki, Hacı Zeynalabdin Tağıyevə heykəl qoyulması ilə bağlı əməkdar artist Bəhram Bağırzadə Martın 1-də Prezident İlham Əliyevin Mədəniyyət və İncəsənət xadimləri ilə keçirilən görüşündə təklif vermişdi. Prezident İlham Əliyev isə görkəmli xeyriyyəçinin heykəlinin ucaldılması ilə bağlı müvafiq göstəriş vermişdi. Elvin Dəmirli, Səbuh Mustafayev, ATV Xəbər.